Belə rəvayət edirlər. Bir aslan təbiətdən gəlmişdi. Şərrin qabağında dayanır. Xeyrə yardım olur. Xeyrin canı yaralı və oxlu idi. Elə ona xatir də hər il şeirin cildinə girib ondan yardım istəyir. Bəlkə şərri alışan otum söndürəlir. Bu dərilər də yavaş-yavaş işdən düşür. Gərək bula bir nəxş edəcək. Deyirəm də, bu tülə zat ölçülür. Ey şir, yetişməyin hələ oya! Ey şir, yetiş bu gün hələ oya! İmdada yetiş, kimsəsi yoxdur. Qurdan qadani, neyzadi oxdur. Asma bağlı bağ, yarası çoxdur. Ey şir, hamının başı təziyyə qarışan zaman Seyidin bağını uça çəkdilər. Şər onların ailəsinə dalaşmışdı. Seyid şir cilidində Maral xanımına baxırdı. Alışan alovun ortasında o pəri çehrənin keçmiş sevgisi yada düşmüş. O sevgi ki, sehirlər içində düyünə düşmüş. İstəyirəm sizə bir nağıl deyim. Saz dilə gəlsə, mən bu sevgi nağılını kəsin deyərəm. Sağlaşın. Yer diyar duvarı onun başına Elçileri içinde Seyidi, sesli seyidi, sesli seyidi, sesli Şadına su çelik Evlama çeçer, balam ey, balam ey, balam Evlama yey, balam ey Yandırmağa sevgi alır, nedense ateşe dönmedi bize. Tükenin elinde yalnız ağaca, tükenin elinde yalnız ağaca. Şer dolaşmıştı bir ilan kimi. Tapşırdı bağdaşı o ağaçlara, rəqibi ağaçlar yere sarsınlar, yere sarsınlar, yere sarsınlar. Rəqibi ağaçlar yere sarsınlar, yer deyran koy kadar. Rəqibi ağaçlar yere sarsınlar, yer deyran koy kadar.
Çirdaşar ağacı Seyid'i yere salandan sonra böyle söz çıkmıştı. Seyid karga yuvasında parıldayan kızıl görüp allanıp keçeler bağdan toy şası gelirdi. Böyle söz çıkmıştı. Seyid'in ailesi bir sahire tilişmeli. Neçə dəfə demişəm, bu qeyçəyin qapı açıq qoymadım. Düşmənçülük gətirir. Sözə baxmır. Elə, odur ki, işimiz rast gəlmirdi. O çiftlərin içində öldürəndə biraz diqqət elə. Qəfəsədə dayanmırlar, düşürlər. Mənə bulağa qəşək döldürür. Həmişəki işimdir. Bulağa onlar salırlar aşağı. Hələ quş varamı doğurluyub, heç bilmirəm, hər otan bulağa atıb. Şələf hələ girdişim bağına. Seyid ağaçdan düşəndən cinlər xana bağın şişələrini sındırırlar. Hər kəs adamın nişanlısın əlindən çıxarsa axır ağabət edir. Hər kəs bir dər namusəlmanla toy eləsə, axır ağabət bundan yaxşı olmaz. Sən müsəlmana getdin daha. Axır ağabətin xeyr oldu. Üstübə günü gətmələr. O çifi cüvəymişəm biləsinə. Hələ hələ ədəlində götürür. Ha, bax, gəlsə bazarçı əlindədir. Yalla, yorulma. Yalla, Davud. İbrahim'i çirdəkən bu anda cim qırıb. İlham üstündə cırmaq ıslatıblar. Əlini ağırmasın o. O məşməyini qoy bunun üstünə. Baş üstə. Çön oyna. İsmet, bu kasanın suyunu getir mənə. Çönmə bu yana. Ucuza bax, bu sən qorxuğun şəkilib. Nə mənə gözün? Məlum nəyə ki, doğduna gəlir? Seyid ağaçdan salıblar. Bağa oturublar. İbrahim'i həmin edirlər. İbrahim'i kim apardı? İbrahim mənlə Davud apardı. Cin nəyəndə içində şəhərdə şüt tapılır? Baba, elə bir boynun canavar gözü. Baba, nə cin naxı? Hətmən heyvanın azaddan yücürüb biləsinə. Yox, baba, orada heyvan neyinir? Biz orada işləyirik ki, dəkan cırpırıq. Mən elə biz görməmişik. Aras, bax, beyir. Gəl bura. Bu heyvan cırmaqlamaq yeridir. Gəl bir bax. Hətmən də bax, azad da, bax, sivrilib də. Bax, beyir. Min dəfə ağaçdan tüşüb sivrilib, görmüsən də özün. Heç belə olmuşdu. Baba, o bağın dibindəki qəbristan ağır qəbristandı. Bağa da ağırlıq salıb. Yaxçıdı cildinə girməyiblər. Yoxsa ağlını əlindən alardılar. İsmətcə bu suyu verişsin, düzəlir. Ram, əvvəldən də cömlə olubdur. Getmişdim bağını cəhbanlıq verəm, gidəkən nə aparmasınlar. Amma birdən gördüm ki, ağaçların arasında bir daha kölgə düşdü yerəm. Əvvəldə deyim bə rəhəmdir, çünki onun kimi yerirdi. Amma sonra gördüm ki, iki ayaq üstü yeriyəm, daha heyvan qabağında dik gəldi. Hətmən oğruydu, baba, oğruydu. Yox, baba, oğru nə gəlir? Neçildə biz bir dənə uğuru görməmiş uğurdu. Ya
tam bize neyizsin? Seyitçiğin bağlarını işlisin. Adam kardeşin düşmanlarını çarşılık eder. Bu ne nerede? Bu ne maral xamış üçün qabaq bağda verdi mənə? Deyə gətirəm, verəm sənə. Hələ fəqət budur, əş. Kefini içini aç. O nasıl dağın içindən ıxtapa? Çox narahanlıydı. Deyik də bu işlərdən əl çəkin. Amma mənim zəndim deyir ki, Maral xanım fikir eləyib biz onu ifrincad eləmişik. Mən deyim ki, mənim qərdəşim heç kimi tilism eləməz. Amma o deyik ki, onun mamasıdır ki, hamını cadı ölür. Sən niyə qəbul elədin? Postçu olmuşsan? Nənə, görmək. Hara? Dur, yığışı görüm. Hara? Bunu nə mənada yazıb qoymuşsan bu kifin içine, ha? Cəmaati nifrin edirsən, ha? Nə olubdur? Hər nə bədbəxtçılıq var, sən mi yazmamışsan? Sən yazmamışsan, bu kim yazıbdır qoyub bu kifin içine? Yekar da səndən eş, utanmışsan, cəmaati bizlə düşmə eləmişsən. O zarazan bu bizim canına. Dilibin qabağını tutamadın, hə? Mağam, mən neyinim axı? Nə xəbərimdir, səhz batma başı. Lal olasan səni. Yazmamışam. Fəqət başa alsan, oğlunu bədbəxt eləyirsən. Araz, Araz, mən yazmamışam. Hara deyəsən? Belə biləsən, bundan nə ayıram? Vallah, dinindən çıxmışdı, günündə gedirdi, kilisaya. Hələ də o qız verən saatı bağlayıb qoluna. İndi də atılıb gəlib, istəyib əqlini əlindən alır. Neçə gün getdi qaldı çöldə, bir dənə ov vurdu. Gətdi onun dərisini soydu, onun dərisindən biləsinə çiftdiydi. Sən soymurdu mənə. Elə bir mən yoxum. Seyyid tamahtaydı. Etmen çıkıp gidişen ağzına ak gidişen salında kaygan yuvasını böyle bir şey par oldu yine. Deyip ha kızıldı. Ama təşriyatına cey ağaçsın işçiye. İbile de onun mal dövləti var ha. Vəl neysin el çəhmi ta. Tamahtı ama dağından da kızılı koysan qabağına ha. Tamahtı adın ondan el çəkməz. Bak hele ki gidişen ağacı adama bir dənəm verir. Sen kisi yetişmişsen bilirsin. Ama gidişen ağzından bək olsun ha demek o. Yok haxı, ben düşmüşem de ha. Ölmemişem ki. Məcəl Seyid ölüb. Aşıq ölümdən bizə olubdur. Tomadadır. Aras, bu motor işlət gedir. Qoxuyur bu, ha? İstəyir, qaçaqsan suda yuvaq. Yaxı bu, dərin suda yuvazlar ki. Dursan gidənə xərəb olun. Görürsən, yavaş-yavaş işdən düşür. Tüyləyiniz alı töşülür. Dəbbağlıq elə yaxçı olmuyor, hadi. İzzət etiram üstəsləncidir. Zəhməti bizim dəsləncidir. Özləri gilə pasa və sən təmin eləsin, nədə bizim en yaraq. Bu imam sin dəskardır. Burada üst dəstə, əşadəstə oxumaz. Bir də şehrin paltağın olar aplı, özləri də gilə də. Biz alaq da bir dənə. Sən tap mən alaq. Aha, nə edir?
Ne menani? Dali da. Apar koy matonun da alısını. Diyem ya apar bakma apar verdik şehirde bakalla. Al sana ocak koy yere. Çık çekmen özüm ellilere. Çekmen ellilere bu yeri. Gözen de azı, gözen de nezi yüzü kırmızıydı. Bunlar tayfalığa müzüydüler. Tez gazabet eleme. Seyit ağaçtan düşüp kol kıtı sınıp. İndiri kumadadı. Mığına hesabına göre ferah. Sabah tekel adı biz heyet çoklarına gidip görüşüne. Öyle de malum da hala bu vaziyatın libası ciyebileye ciyemmeye. Her şey karışık birbirine şerri olup. Ahmet ağa. Diren mutluğuna salmışlar bizim tuşana. Gözen de bana hadi. Bir de şerri ola da. Şu başın sağ ol. Sen de neden şimdi karşımsan bu işlere? Yok ama ben bir şeyden sana itikadım yoktu. İşim dayanıp bak. Kesilmezsen harap olur. Röy havaktan da bir daha çift de satmamışım. Bir daha bir düşer edin onlar daha. Bu kız tüçü de ahi. Burada da yazıplar El Ferah. Ben bilmem onun alveri zarabda olmayacak. Yani bana? Ya ola bilər ki, bir de ayrılık duvası ola. Ama o yanında bir daha sənizə ola mən bilənim. O da qıfırlanan şey tərəfin bəxtin bali elə. Burası yatmak yeridir. Niye bana tek koysun? Bilmiyorsan ben korkarım. Burada koca almışım. Öhdelerle gelmemirim. Gene başlamışsan. Baba dedim çekme bu zehrimarı. Ben çektim zararını gördüm. Ben özü ver öyle değilim. Sen fakat neye güdürsen de ha? Güdmürem bile öyle. Nice ran kalmıştım. Oturum dua yazdım ben muhabbetim. Maran yüreğinden çıksın da. Ona göre gitti seyide. Nereden kork? Korkudun. Ta demir önüne söz için sana harcımı vermeye. Sen ben harcımı versen. Ben el öz harcımı özüm çıkartırım. Sen de harcımı ben ver. Haradan çıkartsın? O bunu cadı cembel eleme ana. Sen hiç ben cadı cembel elememişim. Sen o iflite kız cadı cembel eleyip.
İndi də cəhət bizim aramızı vırışdırır. Özü bədbəxt olub, istəyir sənə də bədbəxt edir. Çift demə hanım. Qurandı bana nə? Səhəri namaz qırmısan dəstəmazlarının qocunun Quranın üstünə. And işinə. Necənə and ola bu Qurana, o duanı mən yazmamışam. And işinə. Valla qız sən dərdi və dəyməzdi. Önü sən yazmışsan. Mənə mənə yazmışsan. Yazım sən gecələyə və tez gələm nə? Ara qoymuşsan. Ara qoymuşsan. Yazmışsan daba çəkməyəm də. Qolçağım sən dua ilə mənə oynadısan da. Hə, sən mənə bu günə qoymuşsan da. Fəqat fikirləşdin öz təhliğimi. Mən təhliğimdən qorxmuram. Mən təhk olsam gedərim İsmətçilə. Elə sən günü bazın gələ. Nədir gedəsən? Evləndə qalmayacaq deyirsən, mən iki rükət namaz qılanmaram, evləyə qəsb edir, gəlsən məsciddə namaz qılırsan. Nədir gəyib oradan evləndə qalatsın? Bir həftə cəhməz yapışalı qulağını atalır işte. Araz, o qızın ki bizimlə tutmazdı oğul. Öz abrımızı aparmadı. Mənim Araz Seyyidə gedəndə o sevməyə müsəlman olmadı. Seyyid niyə bunu aldı? Seyyid ki məndən səndən müsəlman idi. Elə ona görə də. Nədə cədə işə görəm mi? Görəm. Nədə ki, o duanı yazmışsan, qoymuşsan bu kifin içəsinə? Aparatsan, kifin verətsən biləsin. Deyətsən ki, mən fəqat ayrılıq duası yazmışam. Tilismi zədə eləməmişəm. Eşdin? Ana qorxurdu. Maral gəlib, arazı dubarə əlindən az. Bazardan bir qıfl alıb. Vird oxuyub, arazın sevgisini qıfırlamaq istədi. İbrahim, oğul get bağa. Gözün də yerdə olsun. Bəlkə mən quşvaramı tapasan, gətirəsən. Ax, Məhmət ham, sənin quşvaran orada nə qeyirir? Heç geyibsən o bağa? Yox, mən getməmişəm. Vəli bilirəm ki, o adı batmışlar aparıblar, orada toy tuturlar. Bax görüm mərhəmə, sən də eşitmisən. Bağa zincir gətiblə zini tutalar. Ma, nə deyirsiniz axı? Orada düşvərdə düşsə qalmaz. Orada belə gidəkən çalan var, heç olmuş olan biri götürür. Onlar da dəymiş elə qarqıdın zətdən götürb aparır yuvalağını. Hələ bulağın hamısından bətər Seyidin qərdaşı rəhim. O ki görsə day qutuldu. Sizə güşbara filan yetişməz. Baba, bir belə üzüvə tıx çəkib üzüvü yar eləmə. Qoy varsan. Deyib el eləsə üzündə iki daha tüy çıxsa evləndirə can bilərsən. Kişisən. Get hesab çıta belə işlədiyin yerdən pulova al, bax. Nə mədrəsiyə gedir, nə bağa. Deyirəmə gələn get qərdaşımın yanında işlə də. Buna bax. Qərdaşın dükkanı işləmir ki. Əlan bir ayda bir dənə kef satmıyor. O ağaçdır ki, o tükanın qabağını tutubdu. Gedən gələn əsdən bilmir, orada kef tükanı vardı. Boynu qınından çıxmamış arvad arvad deyir. Bilmirəm, harada saxlayacaqdı. Səndən böyüklər odur, oturub evdə. Qərdaşın hər vaxt evlənsə, onda mən də sən evləncəyəcəm. Bu mənim axırdır. İstəyirsən qərdaşım kimi evdə qalan. İtəcəm gözümdən, tüm bətin. Qərdaşın nə idi? Kərdi, kördü. Sən üzvə tük çıxmayınca, sən arvad verməzlə. Hələ qız kimdir? Səttar qəfəsin qızı. Təbiyyətdə şir açılır, başlanır dövram daşlanı. Tilişimlər çıxır boşa, baş olursun ham daşlanı. Sevgililər mövcudəsi, sevgililər mövcudəsi. Eşk ilə imam dastanı, eşk ilə imam dastanı, eşk ilə imam dastanı. Qarqalar qarıldaşır. Baba, sənin dəfə deməmişsən görmə qaçmaq bağına, hə? Nəyə gələsən bura? Məndən çox var. Məndə bir bədir demə. Sənin gələ səkkəlin, çıxara səkkəlin, dövək saxlayı ondan sonra. Bilsən yanımın səkkəl?
Sək gəlin, çıxın. İbrahim, gəstərinə bu gün. Söyləcəyəm sənə elçidir. Ayət hatta, siz buyurun. Məndən çıqqılacaq da bu qəfə. Həfələn. Gəl səfə görürüm, gəl. Hə. Teşəyürüm. Siz buyurun. Sək gəlin, dəvək tutmamış, atlanacaq qəfə xarı. Qabağını alsaydın, belə olmazsa. Çəş, buyurun. Qoduq. Maralın sevgisi Araz'ın ürəkində yenidən can tapmışdı. O oldu ki, maralı görmək üçün o sehirli bağa getdi. Araz, Araz xan, Araz, Sultan Araz xan, Araz, Araz, Araz xan, Araz, Mən sənə qurban Araz, Hicran səni yandır, səndə alış yanar. Ey kimdir? Hicran səni yandır, səndə alış yanar. Gəl yenə burada nə danışırdınız? Hələ yaxşıdır, qardaşım seyir ölmür. Ya Allah! Gəlin ki, o şeyin dəhəsini aparaq. Yaxşı bir daha dəli axtaram. Yəmənə mağandı. Geçi dəsi. Qoyun dəsi. İnəh dəsi. Yəmənə mağandı. Mənim də hapsağıma çox içidir. Öz qınıncıdır. Mən bir daha yaxşı qın istəyirəm. Dəri heç bıçaq kəsməz. Gidəkanlığa çox gedən, əllərin qərəlib dadanasan. İki dədəyə bıçaq alıb aparcın. Tələtmirəm. Hər vaqa amalı olu gəlib aparcın. Biz bu də müştərin və sarın çox saxlamarıq. Əyə yeri uda elib gəti gidəkan bağında və mənə. Orada hesablaşarıq. Əli o da ablımı ilə yusan gedər. Bir gün bağ otluyum. Bir gün seyidi hazırlayırlar. Eyvah! Bak, Özür, çok narahat eləmə. Allah rəhmət eləsin, dedə. Gəz o qədər, dedə. Əmin ağa, nə qədər o qədər? Qədər o qədər budur ola? Mən səfə gələk bu bağın qapısını daxtalıyam. Mən niyə yəmişəm? Mən niyə yəmişəm? Mən niyə yəmişəm? Allah ölə nəzər əmələsin. Ha, kez bir dənə seyidin əsini gətirmək lazım. Mən niyə yəmişəm? Amma özümü buyurma, sən özümdə. Hamıdan çox sevirəm. O yetti dağın dəh qaldı. Sənin başından ola Allah, bir mən sən gəldəşim. Əzləm can verirdin. Eşqə qurban verirdim. Bir sevginin yolundan, bir sevginin anam qurban yolundan minlər təvam verirdi. Bəlalı gözlərinə qurban olum. Adam, qarqalar qarıldayır.
sırgalar parıldayır. Sevgi el oğlanır, sevgiler tersalır. Koca karı taç kalır, cinler güc alır. Tırnav atır derisine, girir cildine. Ne istiyorsa sevgilinle, kimsen yolunu öptü. Kuş varanı geydi. Cenab kıflı da çağır çıplar. Ölçer şu kalma, az eziyet yerim. Əziyyətlərim çoxalıbdır. Öhdələrləm gələnmirəm. Həmən bədənimi cırmaqlayıblar. Dırnaqların uzanıbdır. Gecələ bilmirsən, özür cırmaqlasan. Sonra müzələrin yerin qalma. İşlərimi bərəks edirlər. Da qocalmışam. Otur, yat. İndi halı necədir? Aslan yaxşı da. Bədən düşüb titrətmir. Fəqət sızıldı. Bir bədənə cin keçib. Getdim burada dinləq bağım tutam. Birdən biri özündən getdim. Düşmüşdü bu kuşada kalmıştı. İndi bəqiləc etməyirdi və bu lamp öz-özünə patladı. Harada görmüsən? Orada. Evin dəhlizdə görüb adı. Buran da lamp atıbdı. Bunlar özü ola bilər, bu. Özü və sağladın burada çox vardı. Sandığın içi doludur. Nə bilim, valla. Bak, bunlar ilə eyvə ağır yatırdı. Mənim tuşağımı göydü, iki də dua yazıbdır, kəsbim açsın. Bir də kəsbim bağlanıbdır, heç də satanmıram. Bana az deyən bu həmsə lazımdan şahit düşmənləri üçün bir dual azadlar yazıb gəlib qoblu biz. Yolu aydın tapacaq bən. Acıla biz tapsaq da bir iş öyrənməyəcək. Buranın üzün məxsus adam. Bak, benim yadıma gələn aşıq əlimdən dostu var. Onun bu işlərdən gecək başı çıxar. Araz fikirləşirdi, ananın halı zay olmaqla, maranın yaxınlaşmağı nəsirli var. Onlar mənim yanıma gəldilər. Nağılları əfsaniyə oxşamışdı. Mən də onları bir kişinin yanına apardım.
kişi efsanelerden çıkmıştı. Belki onların sırrını açın. Sakla, yetiştik. Evi buradı. Siz burada eyleşeyin. Ben gidim görüm ehvalatın nezirdi. Bizim derdimize derman edin ya yok. Araz. Oğul bir tane koğulun azıttığını alın kurbanlık eleyin. Kurbanlık derdi bela uzakladır. Bu cavan vaxtı bir attar imiş. Cengellerde dolanıp təbiyyətdən yardım alıp. Ağacın kökündən, yarpağından insanları dərman edir. Bir gün şər bu attarın canına cumur, ruhun alır, ölür. Cengel bir ağac heybətində gəlir rüyasına. Deyir ayağa dur. Şərrin qabağında əslanın ruhun sənə bağışladı. Bundan belə dərman dalısı can gəzmə. Dərd dalısı can ol. O günlerden gibi yeter ha. Oğlum sen niye durmuşsan burada? Şimdi kömür cahil bir elinde. Şimdi gelirler. Git. Nene bir düşürüm nene. Ya Allah. Ya Allah. Allah bir düşürüm. Çarşalı getir sana onun başına. Boynanda bunu senden üstüne. Onu yet kabra. Ulan onu da yet. Oğlum suyu o parça getir. Dedim kömür gelecekti. Dedim gelsin. Oğul öyle otur orada babacığım. Oğul sen otur orada. Sen özünü otur. Öyle. Otur bak aynı ya. Uşak veracak. Bu da yine uşak gibi bir şeydi. Aha siz oturmayın. Uşaklar götürün gelin işe. Buyurun. Gülsün balıcığına. Bak aynı ya. Her ne bana aynada görsün. Mevdekiler. Tilis ağaca benzer. Ağacı kuru dağında vursun yine güverer. Tilisin girer işersin vurudan. Onda yarpaklar öz özüne koruyup döküler yere. Onda anamın halı düzeler. İnşallah. Bismillahirrahmanirrahim. Bak aynaya.
da aynada ne menajerim? O kim hemen anla korkup de. Bak aynı ya. Ver bana bakma. O isteyecek seni Allah'sın. Seni zehirlendirsin. Şahit de korkasın. Gözlerine bakmayacaksın. Bak aynı ya. Bismillahirrahmanirrahim. Kul a'udhu bi rabbin nas, malikin nas, ilahin nas, min şerrin vesvesatin nas, allazî yasvesu fî sudûrin nas, min cenneti vel nas. Ayakları heyvan tırnağına bendir. Başının üstünde ağaç çöşü çıkıptı. Nefti gelir. O çökün içindedir. Sen malına yetişsin. O karanlığı çok adıptır. Biz de seni malına yetirdik. O seni malından uzakladır. Malım seni mi? Elin uzadıptı. İsteyip bir şey versin bile. Bana deyirler ki, biz cüşvaranı koyduk karga yuvasını. Seyir de senden maranın arasından gözüküyor. Bu da nişanesi. Bize dolu oğlum ya, ağacın altında. İndi bilirsin, şuluklu şerciyatı ver. Koy göz karanlıklaştı sonra. Ben de yok diyeyim, gezerle yak saçılsın sonra. Ağa, yine oranı gaz basın bana. O yapraklar ki sararıkları, onun altın gazsın. Bu elde lan. Hoş geçeceğiz. Eraz, orağı kazma. Deyice bu, sen onların yapraklarının altın kazma buranı. Buranı düşürüm.
Yılmaz. Temiz beyi bu nazı biçir kupkuru kurarım ha. Ver bana cenabını. Nakdisi gelir. Ağacın dibine ne tökse. Eğer bu tilismi tapmasaydı o, diğerdim ve ağaç senin ipini deyipti ki bu işler başvuğa gelir. Lazım derdi ağzı zaten koş eliye sence. Bir dönem kağıt ver. Baltağı götüreydim bu dedin dibden suyu değil. Bitirin kabağını tutup neyse satan be. Bu yolu da. Yok, ak kağıt ver. Onun yazısı var. Şahit onun yazısıyla desevi beni olmuyor ki de ak kağıt geldi. Diyeyim ama malum da bu çoktan ne de kullanıp yeri. Bu neden bir şey paslanmıyor. Buna bak. Aynen telesimi diye. Her şeyi beraber istedim. Ne böyle duası var? Bu ayna tilisin her duanı eksebi. Nifret duasını mehribanlığa döndür. Ayrılıkları eşke döndürüp. Ana muhabbetin ayrılığa. Çok düşmanlık ediyorlar. Ağır telesim yazıklar. Oral şerri reddiler. Hamşeriyi deniz yerine. Aynına da birbirinden ayırma. Geliyor lan. Bu ne yapar ev sandıkta torpağa koyar. Torpağı cifani yener. Ne vaktan o dil ismi yazıplar ağacın dibine kuleyipler. Nece be? İsterim görem akı niye yazıplar? Bu işlerde herkes özün katsa gene devam eder. Seninle önünde çok özün katıp bu şeylere. Allah'ın içindeki dikkatine ne olmaz? Otel isimine baktığında eserin kovup da dolar bereçli olur.
Çok zaman değil. Tilesmi ağacın reşelerinde bağlayınlar ki ailezi kökün borsunlar. Yavrısanlıkta dediğim kimi batıl edeyenden sonra o şerrincin ağacın reşelerini terk edeyecek. Her şey mizan olacak. Eserini göreceksiniz. Burada da Seyit denen sahnesiz. Baran! Baran! Zamanım benden uzaklaşacaksın. Aynaların arasındayım. Beni kurtar. Zamanla yetişsin. Aynalı abibinden ağırsam ben sana yakınlaşacağım. Aras şerr aynasında maralı özüne daha yakın gördü. Anlayırdı şerr anasını tərk etməcə. Gələşdi ki, aynaları ayırmaya, bastıra. Amma tilism fani olsa, necə Aras eşkə çata? Oldu ki, ayrılığı ayna ilə əks eyleyib. Eşkə saldım, tilisminə nəhd eyyib, məşuqəsin yaxınladı, öz anasını dərdə saldım, ayan, dərdə saldım. O bizde dişin ne oldu? Ha? Olmasa ne çarşın cedah bizde kal.
Hoş gelmişsiniz. Buyuruz. Ayaklarınızı alın. Buyuruz. Buyur. Buyur kızım, eyler canım. Sen. Özünü zahmete salmışsınız. Selam. Selam. Hoş geldiniz. Gelmişsin İbrahim'in torunu çalışanlar. Şükür Allah'a. Bu buna korkun olacak durup da aksan. Çok şükür. Sokun taze kandırı planlarına baba babayı vardır. Onunla korkmanacak düşünüyorum. Ben özüm de çok isterdim geçen kapsa. Ama şimdi başım kuruldu. Arası da aşın yandırın aşkı konuşacak. Çok şükür. Vallahi hesap kitapları seyredin elindeydi. Ben oradan çıkan bir adıma gelir. Sizin hesabınız bir bile geçerdi. Allah razı olmasın. Zahmet saçıp siz. Allah seyrede rahmet eylesin. Sağ olun bana. Kafiri yoktu kalayım. Girdaşan'ın babatından da teşekkür ederim. Allah'ın ağrımaz. Bu yıl Girdaşan babayın bereketi az idi. İnşallah gelen iller. İnşallah. Bu ne sırrıydı Aral? Maralın gelip. Şerde ehdine vefa eder mi? Aynalar içinde sevgini sana yakınladarmış. Seyyidin hesap kitabını bağlayın. Seyyidin hesap kitabı bütçeyle ana bağlanmaz. Bağlanırdı kacir ıhtar. Gedişle daha. Oğlum ya sen ne korkusun? Ben işlettim korkmuyorum. Sattardan ki iki mi korkusun? O benden korkusu kızın katıdırı. O günü kafakında ağzından çıkamadı, hiç sen bir söz demedi. Ben o sefer geldiğe gösterim, bırak mağın üzerinde ne tutayınır. Geç yürü. Çöp çal. Apeş. Aras. Bu benden kanca alır. Seyranı çıkardım. Cevap. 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 Dedim ha bu işlerden alacaksın. Sigar çekerler. Qabaqçadan çəkərdi, amma indi azaldı. Allah bəd verməsən, anonun halı necədir? Çox fikrə gedibsən. Əslən yaxcıda. Bir üçün deşi yeriyəm. Əttar bu işə yetişmədi. Yox, fayda verməd. Əvvəldə gərək ona paraydın həkim yana. Mənim bu cindi cəmbəldi. Mənim bunlara etiqadım yoxdur. Etiqadın yoxdur, aşıq. Niyyətlərlə yollarsan? Bu, acib qərib bir adamdır. Çox yaxşı nağıllardan, dastanlardan, əfsanələrdən söylər.
aşık kısmeti de nağla baz olan. Ben de nağılçıyam da. Yine tapıldı geldi. Nağıldan zaten diyor. Ona göre ben bununla dostuydum. Oğlum sen de hey yok. Gözüme mi gelme gafı? Şun olmaz. Deyirsən işin olmasın, başını salacaq, qəfxana çıxarsın. Nəyə canımsan? Nəyə məbsin gəlmə qəfxanıya? Bəs işə gəyəm, sənəm o? Ay, Zəttar, o sələlə. Heç oğlandı, pis iş görmüşəm. Pis üzlüdür bu, gəl gələ. O, şərr edəm. Gəl işəyə. Sən adam dəyəsə, hə? Çıxə işəyə görə. Bir çay ver. Araz eşka çatma. Anasını fəda edir. İbrahim da sevdici kızı ələ gətirməcə kişiliyinə güvənib özüm fəda edirdi. Qim var, çağı saxla. Kök var, ağacı saxla. Saqqalın olmasa dərin darağı saxla. Kişiler zaylamazlar, herri haraylamazlar. Mert olan yerde yeşil, namerde paylamazlar, namerde paylamazlar, namerde paylamazlar. İsmet, maralında kartın verdi. Maralın kimi özüm aparıp vermişim. Aman cəlif çekmem bölmürüm. Gəldin. Axı mən sənə bətbəxtliyi nə cür istəyə bilərəm? Maralı görmürəm axı. Maral gəlməyib ki. Gəlib, baba, necə gəlməyib? Özüm gördüm də. Mən görməmişəm.
Kadaş, kadaş. Evet. Thank you.
Her yer çık unutmazlar. Gel sarı sen öz halinde kuruyor. Otun kabağında kurursan harap olur. Aradım işte denmez. Sen burada neyini sen? Buradan cet. Rahimceler dava düşer. Rahim çiş olsaydı diye bir şehir dersin içinde cizlenirdi. Sen çişiydin. Cirdeşen bağın ağaçlarını ota tahtın. Maran. Çifin içerisinde şu dua. Nifrin duası da. Ben senden rahatsızlığı var az derim. Taptığın dua ayrılık duasıydı. Bu tilis her şeyi çöylü. Sivetlerimizin almısı bundandı. Nenemle hoşluyupdi. Bana değil yapar bunu kuğula. Kuğuluyor mu lan bana? Bu sana bana yakın dedi. O para özüm kuğula. Cüne kalmasa, özüne parguyla, bedbaxtlığın kutulsun. Ben bu bedbaxtlığa razıyım. Sehirlerden geçeriş, sehirlerden geçeriş. Min ölsem bir içeriş, min ölser bir içeriş. Tapşırış gederdini, tapşırış gederdini. Sana düz yol seçeriş, sana düz yol seçeriş. Sana düz yol seçerim. Aras, canım çıkır. Beni helal et. Geç canım. Telesme, telesme, telesme. Telesme. Oh, ya.
dene de bana siyar ver. Korkma anana. Halın düzelecekti. Öleceksen, öleceksen Maran, öleceksen. Yok, ulamayacaksın, ulamayacaksın, ulamayacaksın. Nenem yazıktı, ulamayacaksın. Öleceksen, öleceksen Maran. Araz'ın yüreği velveliye düşen zaman, Maral gitmişti Gebrestan'a, tilisimi bastıra. Heyrin en şerrin aynasında özüne baktı. Ama Maral aynalar arkasında hakiki Maral'ı gördü. Muhabbeti arttı. Bir maral var oldu, senden yaralı. Bir maral var oldu, sana uğur. Bir aslan var maral. Beni oluyor, aslan da var mara. Leyana vurulur, canım vurulur. Thank you.
Ana. Sen burada neyin sen? Gelmişim. Çömeği yeleyim bilöve. Çiftliğe doldurum bu emdefeseyi. Tek kalmayasın. Çok nağıllar Kerbela şehrinden deyirler. Sanki bir efsane değil. Ancak bu nağıllara inanmasak da. Eşiden de gözyaşı tökülür. Ve yüreğimiz çırpınır o ahının efsanesine ki. Hoşçusunun arkasından heyran düşmüştü. Bir meşede bir aslan bir marala heyran. Oğuzcu gelip öz oğuna. Tıçar o. Oğutu gelip öz oğuna. Tıçar o. Yeah.